adam var içir, sənlə içəndən sonra gedir Rusiyada. Sən də düşürsən Avruya, 2 saatin içində gedirsiniz Rusiyada, biznes qurursunuz, yaşayırsınız, çıxırsınız, gəlirsiniz, villa alırsınız şəhərdə. Adam görmüşəm ki, içib Barack Obamadan inciyir. Deyir, nənəm bu yaxınlarda gəlməyə deyir ki, sizin cavanlara halal, bizi kəsərəm. Bizim vaxtımızda cavanlar bir siqaretə görə bir-birinin gözünü başını çıxardırdı. Bayın, indi məhlənin içində 4 nəfər oturur. Necə mehribandı çəkib onu ötürür. Brrrr, haf, gülüşürlər. Mehribandılar. Qabaqlar, kişi gedərdi ova və bir qəbilə qadın kişinin şotuna yaşayardı. İndi bir qəbilə kişi var ki, bir xalaşqalı şotuna yaşayır. Mən bilsiniz niyə üzülürəm? Çünki təxmini bir 50 il sonra nənə çağıracaq. Babanın snapchatdakı şəkilini görsə deyir ki, baba qulağı dili sölə çıxan sənin babandır. Qabaq bir dənə üzük var idi, baba bu üzüyü, nişan üzüyü taxırdın hər şeyə alaydı. İndi burada da üzük var, burada da üzük var, burada da üzük var, burada da. Qız elə bil üzük taxmıyır, 5 parmaq tapıq qaqaşlarına razborkaya gedir. Təyyara enəndə nə edirik? Alqışlayırıq. Səbəb nədir? Təşəkkür edirik ki, bizi sağ salamat çatdı. Bizdə avtobus bir astronot birisinə çatanda hamı alqışlayır ki. Məclislərin birində 70 yaşlı bir kişi durub arxada gül tutur. Sənin sinif yoldaşının ölü qəbir üstündə əkini tutan vaxtın deyil, o venok ölü yerində. Sən əyağa duranda sənin əlindən tutan vaxtıdır. Sənin taykuşlarını gündə 3 dəfə ürəyə tutursan, gül tutursan. Mesela girdim Instagram'a, gördüm istoriyasında yazıb ki, mən sənin günəşin olmaq istəyirdim. Amma unutdum ki, sən qaranlığı sevirsən. Qızdan bir sizdən az sözü üstün önündən. Mən ölsəm nə edərsən? Ala, nə edəmərəm? Sən mənim Instagramdakı təkliflərimi görmüsən, nələr yazırlar mənə. Sənin ölməməyin idi də mənim qabaqmala. Doğulandan sonra valideyn belə bir uşağa baxır. Bir zamaniyə baxır. Aha, bura kim bilir, bu böyüyəndə oğlan olacaq. Yoxsa qız.